Salam, bugün sizə Wood'un cümlədə işlənmə qaydası və Azərbaycan dilinə necə tərcümə olunursa, onu izah etməyə çalışacağam. Gəlin birinci cümləyə baxaq. It would be nice to buy a new car, but we can't afford it. Yeni bir maşın almaq yaxşı olardı. Ancaq buna gücümüz çatmır. Burada would cümlədə are kimi tərcümə olunur və əsasən qeyri-real olan hadisə və situasiyaları bildirir. Would burada indiki zamana aiddir, çünki biz hal-hazırda bacarmırıq, amma yaxşı olardı. Gəlin ikinci cümləyə baxaq. I didn't tell Sam what happened, he wouldn't have been happy. Burada isə hadisə keçmiş zamana aiddir. Mən Sama demədim nə baş verdiyini. Mən Sama nə baş verdiyini demədim. O xoşbəxt olmazdı və yaxud qrammatik cəhətdən tərcümə etsək, o xoşbəxt olmamış olardı. Çünki have üstəgəl feilin ikinci forması dilimizə mış kimi tərcümə olunur. Buna baxmayaraq burada keçmişdə olduğuna görə would artıq have üstəgəl feilin ikinci forması ilə birlikdə işlənəcək. Gəlin would-un indiki zamana aid olan halı ilə keçmiş zamana aid olan halını müqayisə eləyək. I would call Lisa, but I don't have her number. Hal-hazırda məndə onun nömrəsi yoxdur. Olsaydı Liza'ya zəng edərdim. İndiki zamana aiddir. I would have called Lisa, but I didn't have her number. Məndə Liza'nın nömrəsi yox idi. Liza'ya zəng etmiş olardım. Cümləni sondan tərcümə etdim, əvvəldən də etmək olar. I would have called Lisa. Mən Liza'ya zəng etmiş olardım, ancaq onun nömrəsi məndə yox idi, aiddir keçmiş zamana, ona görə də would have üstəgəl feilin ikinci forması. Would əsasən cümlələrdə if ilə işlənir. I would call Lisa, Liza'ya zəng edərdim, əgər onun nömrəsi məndə olsaydı. Burada isə will və would-un müqayisəsi var. Gəlin baxaq. I will, qısaca I'll stay a little longer, I've got plenty of time. Mən biraz daha qalacağam, mənim çox vaxtım var. I'll stay a little longer, but I have to go now. Birinci cümlədə deyir, mən biraz daha qalacağam, mənim çox vaxtım var. İkinci cümlədə deyir, mən biraz daha qalardım, ancaq indi getməliyəm. Yəni, qeyri-real, qeyri-mümkün olan situasiyanı izah edəndə biz işlətdik would. Həmçinin would, baxın bu cümlədə keçmişdə bir qayda olaraq müntəzəm baş verən hərəkətləri də bildirir. Məsəl üçün, whenever Ali was angry, he would walk out of the room. Nə vaxt Əli əsəbi olardı, o otağı tərk edib çıxıb gedərdi. Həmçinin would təklif, dəvət mənalarında da işlənə bilir. Məsəl üçün, would you like some tea? Biraz çay istəmərsiniz mənasında işlənir. Eyni zamanda would will'in keçmişidir. Yəni, keçmişə nəzərən gələcək zamandır. She said, o dedi, she would call me later. O mənə sonra zəng edəcək.